Hər vaxtınız xeyirli olsun dəyərlən vətənlər, dəyərlı Pas TV izləyiciləri. Hər gün, hər dəfə olduğu kimi, yenə şok materiallar və videolarla Pas TV-də mən Süleyman Süleymanlı qarşınızdayam. Dəyərlən vətənlər, Pas TV abunə değilsinizsə, abunə ola bilərsiniz. Bu videonu bəyəndisizsə like, bəyənmədisinizsə dislike düyməsinə basa bilərsiniz. Elə isə yaxın oturun, başladıq. Daxili İşlər Naziri Vilayət Eyvazovun bacısı Gülçəçək Ramiz Mehdiyevin qohumlarının toyunda keçmiş təhsil naziri, indiki xarici işlər naziri Ceyan Bayramovla tanış olur. Bunların romanı 3 il sürür. Axırıncı dəfə Ceyan Bayramovla Bodrumda səyahətə çıxan Gülçəçək Vilayət Eyvazova zəng edərək deyir ki, "Mən bunun ikinci arvadı olmağa razıyam." Vilayət Eyvazov anasına zəng edərək deyir ki, "Sənin qızının başı xarab olub." Mənə belə sözləri dedi. Anası da bunu öz qohumlar arasında danışır. Qohumları zəng edib vilayətin <coughs> vilayəti ikna etmək istəyirlər. Gülçəçəyə dəymə, qoy həyatını yaşasın. Vilayət deyir ki, bu mənim adıma ləkədir. Mən bunu belə qoymayacam. Sentyabr ayının 23-dən istirahət sezonundan qayıdanda Bakıya düşür. Vilayət Eyvazov onu Anası Aycıxanımın yanına göndərir. 15 oktyabr 2010 on, 15 oktyabr 2019-cu ildə isə naməlum şəkildə həyatını itirir. Bu günə qədər bu naməlum ölümə görə Vilayət Eyvazovla Ceyhun Bayramov arasında qanlı dava var. İkisi də bir-birinin boynunu atır. Təbii ki, bu ölümü belə kriminal bir rejim, belə anasının əmcəyini kəsən bir Daxili İşlər Naziri, Azərbaycana məmur polis rəisi, general yaxud Daxili İşlər Naziri ola bilərmi. Məlum məlumat material bu formada gəldi. Bu formada sizlə bölüşdüm və paylaşdım. Geri-s Azərbaycan xalqınındır. Hələlik Pas TV-də qalın. Bura çox maraqlıdır.